Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Geologiya, mineralogiya elmləri doktoru Yusif İsrafilov vəfat edib. News 24 İqtisadiyyat Aza istinadən xəbər verir ki, o 75 yaşında uzun sürən xəstəlikdən dünyasını dəyişib. Qeyd edək ki, İsrafilov Yusif Həbiboğlu 1949-cu ildə anadan olub. O, Elm və Təhsil Nazirliyinin Geologiya və Geofizika İnstitutunun Hidrogeologiya və Geoekologiya şöbəsinin baş elmi işçisi vəzifəsində çalışırdı.